mənzərə Şəmkir rayonunun Çınarlı kəndində yerləşən Almanların dövründən qalan Çınarlı parkı ilə tanınmışdır. Bu arxamdakı görüntü Almanlar burada yaşayarkən onların dini ibadətini yerinə yetirməkdən ötəri yarımçıq qalmış tikili məhz kilsədir. Amma təəssüflər olsun ki, Alman kilsəsi ilə tanınan bu kilsə davamlı olaraq tikili bərpa edilməyibdir. Bura diqqət ayırardı və bu kilsənin bərpasını və yenidən qurulması üçün maliyyə xərclərini ödəyərdi. Kəndindəki olan bu gözəl mənzərələri Çınarlı parkında Almanlar İsrail günlərini bu meydançada reaksiya edərdilər. Arxamdakı olan bu abidə isə 20 yanvar 1990-cı ilin 20 yanvar şəhidlərinə bağlı olan xatirə lövhəsidir. Elə bu abidə bu Çınarlı parkına gəlib istirahət edən insanların qan yaddaşına saxlamaqdan ötəri bu abidə əbədi olaraq bu parkda qalacaqdır. Qardaşımızı təqdim edin. Hə, Ceyhun, mən bu parkın işçisi qardaş. Burada ailəli biz işləyirik. Çalışıq, bağbanca işləyirəm burada mən. Aha. Parkın təmizliyinə baxırsın? Bəli, bəli, qadanım. Artıq neçə ildir bu təmizliyə baxırsın? 4-5 ildir. Aha. Bu parkda yəqin ki, bütün kənardan gələn və burada iki yaşayan sakinlərin çox ürəyincədir. Bəli, bəli, hamının ürəyincədir.